Qardaş, bu dəfə nə tapmışıq? Onu denən. 30 sot torpağın içində. Kupçalı. Bu gördüyün ev üstündə hədiyyə. Hədiyyə. Vallahi hədiyyə. Hər tərəfi də yoldur, təsəvvür elə. Bəli, Evin yol, yol, hər yol. tərəfi yol. Al buranı 1 saat. O başı 1 saat. Bu gördüyün evdə hədiyyədir. Qardaş 3 sotdan, 5 sotdan da bölmək olar. 30 sotdur. Neçə sotdan istəsən bölə bilərsən. Burada da torpağın sotu 15 min manatdır. Bax, Amma vallah bizdə 15 min neçədir? manatdır. Bizdə 11.500 manat. Balaca da endirim var. Bəli, Balaca endirim də var inşallah. Dostlar, bax buranı böl, oranı böl. Bax əsl makler variantıdır. Yəni kimin ki əlində vəsaiti var, qoymayın elə maklerlər alsın. Qoy bir dənə sadə vətəndaş alsın. Bəli. Özünüz alın, vəsait yatırın, Bax, biz də gör bölüm kişi sataq. burada nə iş görüb? Allah canını sağ eləsin ev yiyəsini. Bəli, bəli. Bax bu boyda basen salıb bir Basen, bir gedək. bəli. Kolonlar, beton beton. monolit, lige. Hətta isti poluna qədər çəkib. Göstər də göstər bu Göstərək baxsın. qardaş, İzləyicilər gəl. görsün. Dostlar, gördüyünüz kimi hamısı isti poluna qədər hazır bir vəziyyətdədir. Haradır, yeri haradır? Yeri Buzovnanın ən bahalı yeri. Elə belə demək kifayət eləyir. Bəli, Ünvan Buzovna. vermə. Bəli, Ha, bəli. dostlar, deməli, bir dənə gəl qardaş. Bax. Hamısı Ərazilərə istipol bax. ayaqlarımızın altında. Bax, Hamısı da villadır. Durbaları görürsünüz. Əhatəsi də hamısı villadır. Azərbaycanın ən tanınmış oliqarx insanları burada yaşayır. Gəl inşallah qardaş, beton, monolit, kolon. Bu evə görə heç nəyə görə pul istəmir. Torpağının Çıxaq biraz pulunu da tez-tez zamanımız Ha, gedir. Bunu gərək qardaş, biz rahat çəkəsi olsa rahat 1 çəkək. saat vaxt lazımdır. Torpağının pulunuca ver. 11.500 manatdan torpağın pulunu ver. Bu ev, bu torpaq hamısı hədiyyə. Ev üstündə hədiyyə. Ev üstündə hədiyyə, hamısı villalardır qardaş. Əhatəni çəkirsən, Bəli, bəli, bəli. ən Bax, yaşamaq üçün ideal bir ərazidir. İnan ki, gəz kəz, barmaq bilmir da. Gəzdikcə qutara bilməz. Bax otaqların Bəli, bəli. yerləri də qoyulub. Beton Çox monolit idealdır, çox göstəririk. ideal. Vallahi çox ideal bir təklifdir. Gəl qardaş, gəl buranı da götür. Bunun ya o milyonluq evlər bunun yanındadır. Əhatə Sağlıqlarına qismət hamısını. Bəli, bəli, Bax, əlbəttə. maşallah hamısı. Tək ölkəmizdə Baba, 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 hamının görsən, milyonları, hamısı gözəl, milyardları gözəl. olsun. Ölkəmiz Evlər. günü-gündən varlansın, inşallah Hə, da varlanır. Sağlıqlarına qismət hamısının evləri. Hə, gəl qardaş, gəl yuxarını da götür mansarı. Dostlar, Bir də betonun qalınlığına fikir verin, bax sizə göstərim. hündürlük də ki idealdır. 4 metrdən artıqdır ki, əksik deyil. Ha. Dostlar, valla əsl jackpot budur bax. Əsl əlim yandı budur. Boş-boşuna əlim yandı deyirlər, amma bu həqiqətən, Həqiqətən əlim yandı. əlim yandın yandısı. Əlim deyil. yandının yandısıdır. Qardaşım, torpağın dərindən ucuz, ev üstündə Torpaq hədiyyə. burada Bu kireyləsin. 15 min manatdır. Bir dənə uzaqdan da o sağ ceyranı da götür. Qoy o deyir, Hansını? düşmənlərin ürəyi partlasın. Hə, hə, yaxşı. Maşallah, Xeyir, xeyir, maşallah. olsun, maşallah. Bütün Qarşısına hamısı qədər qardaş, villalardır. çox da çəkmə, qarşısına qədər asfalt yoldur. Ən elitni, ən bahalı bir ərazidir. Bu da bunun mansarıdır. 30 sotun içindədir. Hər tərəfi kurqon, asfalt yoldur. 30 sotuna görə torpağın pulunu istəyir. 11.500 manatdan Bu da torpağın pulunu istəyir. mansarı. Ay, Çox göstərim sizə Aa, baba. təsvir Yola bax, göstər ki- yol, yol. Yol, Da çox ətraflı yol, bu çəkə tərəfdə bilmirik. yol. Bircə tərəfi qonşudur. Qarşısına qədər asfalt yoldur. 30 sota görə verəcəyiniz məbləğ. Haçarı da bizdədir. Haçarı da bizdədir. Ev sahibi də maşallah məşhur insandır. Deyir ki, hamısını həll eləyin, xəbər eləyin, gəlin gedək notariusa. Kimə maraqlı olsa 050 798 98 99 bir dənə takibat frey yazın. İnşallah ki, bunu da biz sataq. İnşallah.